Ağstafa rayon icra hakimiyyəti demək olar ki, hər il yolların əsaslı təmiri ilə bağlı tender elan edir. Məsələn, ötən il icra hakimiyyəti Harmony Industrial Construction and Engineering Group şirkəti ilə yolların əsaslı təmiri işləri üçün 401.818 manatlıq satın alma müqaviləsi bağlayıb. Eyni zamanda icra hakimiyyəti sözgedən şirkətlə abadlıq işlərinin satın alınması ilə bağlı 199.000 manatlıq satın alma müqaviləsi imzalayıb. Rayondan qaynar infoya daxil olan məlumatda isə iddia edilir ki, yollar əsaslı təmir olunmuş kimi görünmür. Xüsusilə kəndlərdə vəziyyət daha acınacaqlıdır. Tanınmış vəkil Aslan İsmayılovun Ağstafa rayonunun Gürcüstanla sərhəddə yerləşən Sadıqlı kəndindən paylaşdığı görüntülər sakinlərin iddialarının heç də əsassız olmadığını göstərir. Videoda aydın şəkildə görünür ki, Sadıqlı kəndində yollar acınacaqlı vəziyyətdədir. Qeyd edək ki, Ağstafa rayon icra hakimiyyətinin başçısı Seymur Orucovdur. O 2020-ci ildən rayona rəhbərlik edir.